Kanalımıza müraciət edən şikayətçi bildirir ki, Xaçmaz rayonu Hülövlü kənd sakinlərinin pay torpaqlarına gedən yolu ərazidə magistral yolun çəkilişi ilə məşğul olan Evraskon şirkəti tərəfindən bağlanıb. Şikayətçi bildirir ki, sakinlər yeganə gəlir mənbələri olan pay torpaqlarına gedib çıxa bilmirlər. Amma ərazidə pay torpaqları olan yüksək çinli məmurun qohumuna xüsusi yol salınıb. Məsələ ilə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət edən vətəndaş bildirir ki, icra hakimiyyəti bu işə baxmaqdan imtina edir. Bura Xaçmaz rayonu Hülövlü kəndidir. Kənddə 500-dən yuxarı ev var, 1000-dən yuxarı insan yaşayır. Kəndin dolanışığı ancaq kənd təsərrüfatıdır. Dövlətdən verilən torpaqdan işləyib, yəni evlərinə bir parça ruzu aparmaq. Kəndin özü burada olmağına baxmayaraq, kəndin torpaqları yolun bu üzündə. Buradan İpək yolu keçir, Bakı-SDK yolu. Yol hələ istismara verməyib, verilməyib, tikinti işlər gedir. Bu yol çəkiləndə işə aparan Evraskon şirkəti əhalinin yolunu kəsməyinə baxmayaraq əhali üçün alternativ yol, heç bir yol qoymuyorlar. Baxın, bu kənddən gələn yol cəmaatın köhnə dədə-baba yolu, neçə illərin yolu. Bax, cəmaata, bu da cəmaatın torpağı. Yəni, yol hələ istismara verilməyib, amma buradan artıq işləməyə, əhali üçün heç bir alternativ yol düşünülməyib. Yəni, bu yol istismara veriləndən sonra bu əhali yolun bu üzündəki olan pay torpaqlarına necə gedəcək? Dəfələrlə aidiyyatı qurumlara müraciət olmağına baxmayaraq, bir nəfər olsun belə əhalidən nə maraqlanıb, nəinki tədbir, heç gəlib maraqlanmayıblar. Həmin bu Hülövlü kənti 500 təsərrüfatı olan, 500-ə yaxın, 1000-dən yuxarı əhali olan kənd, o kənd ki, seçkilərdə möhtərəm prezidentə 100% səs verirlər. Və möhtərəm prezidentin siyasətini dəstəkləyən bir kənddir. Sırf heç bir etnik qarşı olmayan azərbaycanlıların yaşadığı bir kənd. Evraskon şirkəti yol çəkilir. Azərəfta yol, bir də Azərkörpü. Bax. Buradan 3 kilometr oyanda uzaqda hansı bir məmur üçün təkcə bir yol qoyulub. Bir məmura aid, məmurun qohumunun torpaqları var. Heç Xaçmaz rayon sakini deyil. Amma ona görə təkcə nəinki piyada yolu, maşın yolu qoyulub. Amma burada bir kəndin sakininin yolu bağlanılıb, dədə-baba, köhnə dədə-baba yolu. Millət yazılı şəkildə möhtərəm prezidentə müraciət edib. Hələlik heç bir cavab yoxdur. Aidiyyatlı qurumlardan da heç bir nə köməkliyi, nə cavab yoxdur. Heç kim gəlib maraqlanmır. Millətin ümidi qalıb bir Allaha, bir də prezidentə. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.